Salam əziz izləyicilərimiz. Biz yenə də Adobe Illustrator kursunun davamını keçəcəyik. Yenə də Logo Perdana-ya üst tutacağıq. Tutmamışdan qabaq öz YouTube kanalımızı və web saytımızı göstərmək istəyirəm ki, artıq fəaliyyətdədir, işləyir. Baxırıq, izləyirik, izləyicilərimiz artıq getdikcə çoxalır. Sadəcə bir reklam kimi bir keçdik. Yoga Perdana-ya yenə keçirik. Bu dəfə biz C, bizim C hərfi üzərində işləməyə çalışacağıq. Nəzərinizə çatdırım ki, bəzən yazırlar ki, gradientlərlə tamam başqa cürdür. Bu başlanğıc dərslərdir. Yəni bir dərsə həm gradient, həm loqonun hazırlanması keçirilmir. Yəni biz müntəzəm olaraq 5 dərs, 6 dərs, 10 dərs də olsa, mən istəyirəm ki, sadəcə siz bizim işləməyi öyrənəsiniz, gradient toolun nə olduğunu biləsiniz. Ondan sonra onun loqolarına daha yaxın olan effektləri alacaq. Yəni mən bunu ilk dərsdən deməyəcəm. Bunu sadəcə deyim. Müntəzəm olaraq hissə-hissə ki, siz gələcəkdə artıq sizin qarşınıza çıxan problemi daha tez həll edəsiniz. Bunu çalışacağıq edək. Adobe Illustrator-da göstərim. Belə bir form alacağıq. Bu bizim referensimizdir. Və başlayaq dərsə. Dərsimiz nədən ibarət olacaq? Özümüzə bir artboard çəkək. Sonra fon hələlik lazım deyil. Sadəcə olaraq bunu bir referens kimi istərdim ki, görəsiniz, istəsəniz Pinterest-dən yükləyə bilərsiniz. Mən daha çox Pinterest-də üstünlük verirəm, çünki orada belə deyək, dizayner üçün, axtarışda olan dizayner üçün hər şey var. Sadəcə olaraq düzgün alətləri seçmək lazımdır. L düyməsini sıxırıq. Alt və Shift düyməsini sıxıb buraxmadan düzgün bir çevirə çəkirik. Alt düyməsi ilə bir kopyasını çıxardırıq, mouse-un sol düyməsi ilə sıxmaqla. Alt, Shift-də sıxıb kiçildirik. Hər ikisini qeyd etdikdən sonra burada bizdə minus front deyilən bir alət var. Pathfinder. Bunu siz Windows menüsündən tapa bilərsiniz. Artıq məndə çevrə hazırdır. Mən indi Start Tool seçib mouse sol düyməsini 2 dəfə sıxacağım. 3 bucaq seçirəm. Döndərirəm 90 dərəcə. Biraz böyüdək. Və yerləşdirirəm bura. Yenə ikisini də qeyd edib. Budur. Artıq bizim C hərfimiz hazır. Deyərdiniz ki, elə tool-dan da seçmək olardı. Yəni type tool-la da biz edə bilərdik. Mən sadəcə bunu etməyimdə məqsədim circle-larla işləmək, Pathfinder paneli ilə işləməyi istəyirəm ki, siz də bacarasınız. Daha çox işləyəsiniz öz üzərinizdə. Növbəti bizdə gələn pen tool-dur. Pen tool-u seçib sıxırıq. Belə bir əyri almağa çalışdıq. Növbəti gələn yenə pen tool-u seçirik. Və burada çalışırıq əyək. Bu sizə gələcəkdə çox köməkli edəcək. Çünki bezi ilə işləmək doğrudan da hövsələ tələb edir.
budur. Birinci bölmə hazırdır. Keçirik ikinciyə. İkinci də yenə həmçinin sıxırıq və əyirik. Baxsanız, heç bir çətinlik yoxdur. Yəni, məqsədim odur bu dərslərin ki, sizə proqramda işləmək üçün fobiyanızı aradan qaldırmaq. Yəni, bir çoxları olub ki, Corel-də işləyiblər, indi artıq illüstratora keçmək istəyirlər, amma fobiya yaranır. Bəzi alətlərin necə işləməsində mən bu hissəni hələlik etmirəm, çünki bu, belə deyək, hələ ki, bizə lazım deyil. Çünki burada müəyyən əməliyyatlar var ki, bu C-nin özünü bir kopya çıxardıb laylarla işləmək lazımdır. Biz hələlik buna toxunmayacaq. Müvəqqəti olaraq hələ 4 dərs, 5 dərs siz məcbursunuz. Bu əməliyyatlar etmirəm. Sonradan, əlbəttə ki, fayl kimi yadda saxlanılıb qalır bizdə. Biz təzdən bu fayllara böyük ehtimal ki, elə bu loqolara biz üst tutacaq artıq qradiyentlərlə işləməyə, müəyyən əməliyyatlar aparmağa. Hələlik bizim məqsədimiz qaralama formasında loqonun hazırlanması. Artıq hazırdır. Əgər keçmiş dərslərimizə baxmışsınızsa, bilirsiniz ki, hamısını qeyd etdikdən sonra shape builder tool-dan istifadə edəcəyik. Və məncə hamısı oldu. Sadəcə olaraq buradakı kəsişmələri də seçək. Və budur. Kənarlara götürürük və baxırıq. Nə alındı bizdə? Əlbəttə ki, bu cür alınmayıb. Yəni, bunun üçün də bir az işləmək lazım olacaq. Biz 10 dəqiqə ərzində etdiyimizlə yarım saat arasındakı fərq olur əlbəttə ki. Burada nələr, yəni burada nələr edilib? Mən sizə onu texniki cəhətdən qradiyentlərin birinci hissəsini izah edeyim. Mən sadəcə olaraq bunu və bunu seçirəm. Bu iki elementin qradiyentini birləşdirirəm. Gördüyünüz kimi, mən yuxarıdan aşağı etdim. Deməli, bu əksinə olmalıdır. Bu iki element aşağıdan yuxarı olacaq. Burada da həmçinin yuxarıdan aşağı. Bu. Biz bunu da buna qataq. Və onda görəcəksiniz ki, artıq burada forma yaranır. Əlbəttə ki, 5-6 dərsdən sonra sizin burada kölgə yaranmağını necə yaratmaq olar, onu keçəcəyik. Mən yenə deyirəm, mən çalışıram ki, 10 dəqiqə ərzində sadəcə olaraq qaralama formanı hazırlayaq. Əlbəttə ki, dərslərimiz olacaq ki, biz bunu tam reallaşdırılmış bir layihəyə çevirəcəyik. Yəni, logo Yoga Perdana'nın gördüyü işlə
sizinki arasında o qədər də fərq olunmamağa çalışacağıq. Bunun üçün yenə deyirəm, işləmək lazımdır öz üzərinizdə. Qrupumuza baxın. Baxın görün nələr edə bilərsiniz başqa. Mən də sadəcə bir kölgə qoydum. Buyurun. Yəni bu qədər asandır. Sadəcə olaraq özünüzdə işləməyiniz lazımdır. Suallarınız varsa, Facebook səhifəmizdə, qrupumuzda, emailımız var web saytımızda. Orada bizimlə əlaqə saxlaya bilərsiniz. Əlbəttə ki, gələcəkdə kurslarımız da olacaq, hansılar ki, siz yazıla bilərsiniz. Bir sözlə, oxuyun, öyrənin, inkişaf eləyin. Suallarınız olanda əlbəttə ki, biz şad olaraq sizə kömək edək. Sizə uğurlar. Komentlərdə gördüyünüz işləri görmək istərdik. Yəni çalışın, edin və bizə də göndərin. Yerləşdirin Facebookumuzda və yaxud da ki YouTube səhifəmizdə. Hamınıza uğurlar.